sen dikkatle izlesin bu süjeti. Şoran torpaqlarda kör körana şekilde əkin işleri aparılırdı. Hansı ki sonradan əlavə xərc vəsait xərclənərək həmin əkin sahələrində gübrələmə işi aparılırdı. Bütün bunlar nəticə itibarilə həmin o əkin işini həyata keçirən insanı maddi çətinliyə, maddi ziyana salırdı. Çünki adı üstündə torpaq şorandısa onun məhsuldarlığı nə qədər ola bilər? Artıq bütün bunların qarşısı alınacaq. Çünki torpaqda agrokimyəvi analizlər aparılacaq. Məlumata görə Kənd Təsərrüfatı Nazirliyinin regional agrokimya laboratoriyalarında torpaq analizlərinin götürülməsi həyata keçirilir ki, çəkilən o əkin sahələrində çəkilən bütün əziyyət yerdə qalmasın, məhsuldarlıq bol olsun. Növbəti sujetimiz bu barədə də izləyək. Kör təbii deyək də belə torpağın müalicəsini elədik. Yenə də ona baxmayaraq nəticəmiz yenə elə ürək açan olmadı. Bu ildə istədik ki, bir mütəxəssis nəzarətində olsun işimiz ki, daha yaxşı məhsul əldə edək. Öncə torpaqdan nümunələr götürülərək analiz edilir. Sonra nəticədən asılı olaraq əkin işlərinə başlanılır. Kənd Təsərrüfatı Nazirliyinin ilk dəfə ölkədə həyata keçirdiyi bu analizlərin məqsədi torpağın növünə görə əkiləcək bitkinin təyinatıdır. Torpaq nümunələri Kənd Təsərrüfatı Nazirliyinin müvafiq qurumlarının tərkibində olan agrokimya laboratoriyalarında analiz olunur və analizin nəticəsi qısa müddətdə fermerlərə təqdim olunur. Analizlər dəqiqliklə olunarsa, tövsiyələr dəqiqliklə verilərsə, nəticədə qazanan tərəf fermerdir. Çünki artıq bilir ki, bunun torpağında hansı qida elementi çox, hansı qida elementi azdır və nəticədə ona uyğun gübrə tətbiq edilməlidir həmin o torpağa. Məsləhət görülür ki, torpaqlarını analiz elətdirsinlər. Çünki burada analizlər hamısı dəqiqliklə işlənilir. Bu addım təbii ki, fermerlərin ürəyincədir. Fermer Tural İsazadə deyir ki, illərlə torpaqla işləsəm də bəzən nəticə gözləntini vermir. Bəzi yerlərində şoranlar var, bəzi yerlərində görürsün, əkilən bitki məhsulu çox xırda olur, məhsul az olur. Yəni, heyrə çox məhsul əldə edə bilmədiyimizə görə bu il analiz verməyə qərar aldıq. Gübrələri vaxtı-vaxtında vermişdim. Təbii ki, mən fermerəm, yəni bu işin mütəxəssisi deyiləm. Əsas odur, analiz verəm, mütəxəssis məsləhəti alam. Prosedura əsasən 10 hektar və daha çox sahəsi olan fermerlərin torpaqları agrokimyəvi analizlərə cəlb olunacaq. Torpaq analizlərinin nəticələri payızlıq əkinlərin monitorinq nəticələri ilə birlikdə elektron kənd təsərrüfatı informasiya sisteminə daxil edilərək bundan sonra fermerlərə əkin subsidiyalarının ödənilməsi həyata keçirilir. Torpaq nümunələrini fermerlər özləri gətirə bilərlər. Bununla bağlı artıq torpaq nümunələrinin hansı qaydada götürülməsinə dair təlimat hazırlanıb. Təlimat istər Nazirliyin müvafiq qurumunun saytında, istər sosial şəbəkələrdə yerləşdirilib, bununla bağlı maarifləndirmə işi aparılıb. Hazırda ölkənin 11 bölgəsində regional agrokimyəvi laboratoriyalar fəaliyyət göstərir. Bu laboratoriyalarda analizlər daxil olan paketin bir nümunə üçün qiyməti 28 manatdır. Zümrüd Tahirqızı, ATV Xəbər.